Karantin rejimi yumuşaldılsa da koronavirus təsirini yumuşaltmır. Odur ki, ayıq sayıq olmaq lazımdır. Əsasən də insanların çox olduğu yerlərdə, məsələn, irili xırdalı marketlərdə. Müşahidələrimiz onu deməyə əsas verir ki, marketlərdə maska geyinənlər maska geyinməyənlərə nisbətdə daha çoxdur. Lakin maskanı bu cür geyinənlər də var. Bax, bunlara qarşı isə market işçiləri mübarizə aparır və onları maskanı düzgün taxmağa məcbur edir. Unutkan müştərilər üçün isə marketlərdə hər 5 dəqiqədən bir hazırda eşitdiyiniz bu xəbərdarlıq səsləndirilir və bu xəbərdarlıq koronavirusa yoluxmamaq üçün olan qaydaların hamısını özündə ehtiva edir. Tanıdığınız şəxslərlə rastlaşdıqda yaxın təmasdan çəkinin. Əsas odur ki, riayət edək. İqtisadiyyat Nazirliyinin rəsmisi Şahin Nağıyev deyir ki, istehlakçılar arasında qaydaların pozulması hallarına son dövrdə daha az rast gəlmək mümkündür. Lakin pandemiya bitmədiyindən qabaqlayıcı tədbirlərin eyni səviyyədə davam etdirilməsi labüddür. Bu qaydaları həm sahibkarlıq subyektləri, həm də istehlakçılar həyat tərzinə çevirməlidir. Aparılan monitorinqlər zamanı xidmət və ticarət obyektlərində sanitar-epidemioloji tələblərə əməl edilməməsi halları əhəmiyyətli dərəcədə azalmışdır. Lakin bir məsələni qeyd etmək lazımdır ki, bu sahədə görülən tədbirlər bundan sonra da davam etdirilməlidir. Sərt karantin rejimi dövründə deməli, müəyyən edilmiş müəyyən məhdudlaşdırılan yumşaldılması pandemiyanın başa çatması demək deyil. Ona görə bu sahədə sahibkarlıq subyektləri bundan sonra da müəyyən edilmiş sosial davranış qaydalarını, habelə sanitar-epidemioloji tələblərə mütləq qaydada əməl etməlidir. Şahin Ağayev deyir ki, koronavirus pandemiyasının sonunu yaxınlaşdırmaq hər birimizin davranışından asılıdır. Qaydalar isə hamının əzbər biləcəyi qədər sadədir. Maska taxmaq, əlləri yumaq, məsafə saxlamaq. Sahibkar olaraq bu müəyyən edilmiş tələbləri dərk etməliyik və bu tələblər hər birimiz üçün tələb olunan və bizim sağlamlığımız və həyatımız üçün təhlükənin qarşısına alınması üçün tələb edilmişdir. Nəyə görə sahibkarlıq və istehlakçı bu cür müəyyən edilmiş tələblərə mütləq qaydada məcbur edilməlidir? Xeyr, əslində onlar bu cür tələblərə könüllü şəkildə əməl etməli, çünki bunlar onların hər birimizin sağlamlığımız üçündür. Ancaq o ki, qaldı bu sahədə nəzarət tədbirləri, təbii ki, bundan sonra bu sahədə aparılan monitorinqlər davam etdiriləcəkdir. Marketlərdə kassaların qarşısında sıxlığın qarşısını almaq üçün bax belə sarı işarələmələrə yer alır və bu işarələmələr əslində insanlar arasında 1.5-2 metr məsafənin saxlanmasını təmin edir. Koronavirus pandemiyası bir daha sübut etdi ki, ən böyük sərvət insandır və işçi qüvvəsidir. İşçilər koronavirus riskindən qorunmaq üçün maskadan əlavə şəffaf üz sipərlərindən də istifadə edirlər. Kassada işləyən bütün işçilərin əlcəyi taxması vacibdir. Bu, həm də alıcıların yoluxmasının qarşısını alır. Mütəmadi olaraq daimi işçimiz mağazaya daxil olan bütün müştərilərin termometrlə temperaturu ölçülür və spiritlənmə işləri aparılır müştərilərin əllərinin. Bundan sonra mağazaya daxil olan bütün müştərilərin maskanın olması təmin edilir. Maskasız mağazaya demək olar ki, müştəri buraxılmır və sosial məsafənin qorunması üçün mağaza daxili gündəlik işlər aparılır, bilgiləndirmələr müştərilərə aparılır. Qeyd edək ki, Azərbaycanda karantin rejimi avqustun 31-nə kimi uzadılıb, lakin avqustun 5-dən etibarən SMS icazə sisteminin ləğvi ilə karantin rejimi yumşaldılıb. Avqustun 10-dan isə bir sıra qeyri-ərzaq mağazalarının və digər iş yerlərinin fəaliyyətinə icazə verilib.